ağzına deyilir. Məsələn, ərəb dilində deyəndə ki, şəfa hufratin, hufra çala deməkdir. Və yaxud şəfa bi'rin, bi'r quyu deməkdir. O quyunun, çalanın, o kənarı ki var, o kənarı ki var, o kənardan ayağı qoysun, içinə düşəcəksən, belə deyək də, o torpaq hissə ki orada dayana bilərsən və quyunun içinə girən o dodağa deyilir nə? Şəfa. Amma iynən oxuyanda şifa olur nə? Xəstəlikdən, bəladan neynəmək? Qurtarmaq, sağlamlıq peyda etmək, əldə etmək. İndi mən sabahları başqa bir yerdə yenə deyəcəm şəfa, səhv eləyirəm. Çünki dilimiz buna nədir? Öfkəşib, səhv eləyir. Eyni zamanda da məsələn talih adı, talih. Talih adı da ərəb kəlməsidir. Amma biz özümüzdən ona məna yükləmişik. Bu da səhvdir. Talih, salihin ziddidir. Yəni yolun azan insana, azğın insana deyilir talih, hıla, talih. Onun əksi salih. Mömin, kafir. Ədalətli, zülümkar, talih, salih. Bəli, tam əks. Amma bizdə ad kimi, müsəlmana nə ad qoyuruq? Talih, yəni Allahın ən bədbəxti. Yəni, sən özündən ona məna yüklənməzsən, ərəb dilində budur. Bəs niyə ad qoyublar? Bəli, bu deformasiyaya uğramış bir sözdür. Əslində o talih, aynlandır. İndi ayn deyə bilmirəm, talaə, taliun, matlaun, ayn deyə bilmirəm. Eynən deyən, hıla yox. Uşaqva ad qoyursan, qoy. Amma orada asan xidmətdə xahiş elə ki, talih yox. Talih, eynən deyansın. Şəfa yox, şifa. Yəni, uşağın adı nədir? Quyunun ağzı. Çalanın ağzı. Maşallah, nə yaxşı ad qoyun. Oğlunun adı nədir? Talih. Talih müəllim gəldi, talih müəllim getdi. Azğın müəllim gəldi, azğın müəllim getdi. Hı olmamalıdır. Ayn. Ca-e-di. Ca-e, çalış. Ca-e, yəni ac. Cayi, yəni gələn. Hər gələni ya Allah doydur. Bəlkə biri tox gəlib, onu niyə doydursun ki Allah Teala? Acı Allah Teala neynəsin? Doyursun. Xülasə, belə xətalar var, işimiz yoxdur. O şifa kəlməsindən kənara çıxdım. Şəfa yenə deyəcəm mən. Amma səhv eləyirəm. Mənim səhvim o demək deyil ki, belə də olmalıdır. Səhv səhvdir.